Seni kalbimde götürüp her an eşkimiz görmesin dedim pişan. Ala gözüm benim ki sen bildin, senin eşkinle ayama ağladım güldüm, ağladım güldüm. Gülebilmez gülüm bahar sensin, yüreğim o tutup yanar sensin. Biz Sovet dövrü 2. Dünya Müharibəsi 30 bindən çox Azərbaycana yerli deportasiya ediblər, rayonlara paylayıblar. O cümlədən 2 ailə də bizə veriblər. Həmən 5 nəfər oldular. 2 ailə, ikisi bir, üçü bir. Onların bir dənəsi gözəl partnik olub. O vaxt təzə paltar tikdirməyə müharibə vaxtıdır da, heç kəsin nə imkanı olmazdı. Pis vəziyyət idi. Ancaq körülmə olurdu. Məsələn, bir paltor gətirirdilər və ay üstə bunu kör, o qadına verirdilər. O dayanış yanında mən onunla bərabər sökürdüm bayazdan. Axı söküb təzədən tərs üzünü körməyəsən. O da bir mürəkkəb, o təzədən də çətindir. Uşaq da olsam, bəzi şeyləri mənə öyrədirdi o qadın. Dizin dibində dururdum, o işlətməyəndə də mən o maşının topunu boşaldırdım, başlayırdım boş-boşuna belə fırlamağa. Bir dəfə onların ağlayanını gördüm. Alman samolyotları burada idi. Ağlaşırdılar. Onlar onun səsindən bilmişdilər. 8-ci ilə qədər onlar burada olub. Gedəndə də salamatlaşıb, ağlaşıb, heç vaxt sizi unutmarıq. Yaxşı yadımdadır. Mən onu anam axır vaxtda xatırlayırdı. Sizi heç vaxt unutmarıq. Axşamın xeyir ay usta. Axşamın xeyir olsun. Bağlamışam, gedirəm. Xoş gəlmişsən. Sən hələ buradasan. Buyur, əyləş bəyəm deyəcəksən. Necəsiz? Nətərsiniz? Mən həmişə işləyən adamam mən. Mən bəzən elə vaxtlar olur ki, gecə saat 1-də, 2-də birdən görsən çağırırlar ki, sabah çıxarsa da bir şey görmək lazımdır. Bu yaxında bir qədər qadın burada deyətdir, yaşlı qadındır. Baxıtdı zımə, deyil, ay usta deyir, sən deyil mobil paltor kimmişdir? Amma fikirləşirəm, yadıma düşmür. Amma səhv elədim ki, gələ soruşuyordum ki, hava çıxmışam. Hizmet bir sənətə mükəmməl yiyələnmək üçün mütləq qabaqcadan sən əli bir qabiliyyəti olmalıdır. Rəssamlığı gözəl bilirdim mən. Lap belə bağça yaşından. Ona görə mənə pikini öyrətməyə ehtiyac olmadı. Mən pikini öz-özümdən öyrəndim. Kostyumdur, paltodur, qadın üçün hətta dondur, yufqadır. Mən bunu xütəkdən eləmişəm. Bir dənə barmağını qoyan olsa, mən indi də bunu bacarıram. Gəlin sizə ağaçlarda da göstərəcəm. Gəlin.
Buraya. Bak görürsən var. Gel, bu şey diyeceğim. Tamam. Güzel. Bak birisi o da Elazığ'da çıkan baş şeylemesin ha. Öyle altında şeyler var bu ha. Bak böyle baba da aktarırsa o da. Babamız bizden mahallede bu köylerle çıktı. Siz açarsınız onları. Yaxşı. Biz 6 kardeş olmuşuq. İkisi benden kiçik olub, iki məndən böyük olub. Bunların içində ən zirənciməl olmuşam. Hər şeyi dəqiq öyrənməyə çalışırdım. Atam dərgər olub, böyük qardaşım dərgər olub. Ki, mənim anam elə adam idi ki, qonşusunda bir dənə ac olan adam olsa, mütləq öz törəyini ona verərdi. Elə xasiyyət olur. İndi o vaxtda müharibə vaxtı elə vaxt idi ki, bir parça çörəyə hər kəs möhtac olur. Allah o günləri göstərməsin, mən acından ölənlər də görmüşəm ha. Taxıb gecələr bulaq nələr Mən nə bilirəm onu eləmişəm, demişəm səndən bunu alacağım. Razı düşməsən, sənin pulunu ödəyəcəyəm, nə gətiribsən. Razı düşüb, hələ ilələri var ki, dediyimdən də mənə artıq verdilər. Müştəri belə xidmətdən olub. İndi daha keçdikcən, hamı ucuz, hamı biraz hündür, amma bir dənə məqsədim olub. Bütün sənətkarları üstələyəcəm. Hələ yatmaq fikrin yoxdur. Yo, işləməkdir. Bunu da düzgün qoymadınız, yaxşı işləmir. Deyən. Ayağına. Deyən. Ver, ha. Deyən, Çay içəcəm, hələ işləyəcəyəm saat 11-ə Qaynardı kimi. deyən. 11-ə kimi. Mən bu gün bax burada oturmağım, göydə Allah, yerdə həyat yoldaşımdan əlaqədədir. 52 ildir o məni qoruyur. O məni qorumasa, mən bu gün həyatda yox idim. Pedal işləmir, düz qoymadı sorma. Deyən. İşte. Güzel da. Maşallah sana ha. Milli Hidrometeorologiya Xidmətindən verilən xəbərə görə Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Gündüz
əksər rayonlarda qısa müddətə fasilə olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək.